Ötən gün Bakının Xətai rayonunda lombarda basqın olub. Bu barədə Xətai rayon polis idarəsindən məlumat verilib. İş maskası giymiş iki naməlum kişi Babək prospekti 76 saylı binada yerləşən lombarda girib. Onlardan biri silahla qadının başına zərb endirib. Quldurlar lombardan 10.000 manat və dəyəri 30.000 manat olan qızıl məmulatlarını götürüblər. Faktla bağlı cinayət məcəlləsinin 180-ci maddəsi üzrə cinayət işi qaldırılıb. Şübhəlilərin saxlanılması istiqamətində iş aparılır. Türkiyədə Konya vilayətinin Beyşehir rayonunda ov tüfəngi istehsal edən fabrikdə yanğın baş verib. Türkiyə bürosundan aldığımız məlumata görə yanğın fabrikin əsas binasının damında başlayıb. Yanğının səbəbi hələ məlum deyil. Alovu söndürmək üçün hadisə yerinə yanğın söndürmə briqadaları cəlb edilib. Alovun ətrafa yayılmaması üçün 2 ədəd helikopter də yanğın söndürmə işlərinə cəlb edilib. BMT-nin baş katibi Ümumdünya İnsan Alverinə qarşı mübarizə gününə həsr oluna müraciət yayıb. Müraciətdə bildirilir ki, BMT-nin Narkotiklər və Cinayətlər üzrə İdarəsinin məlumatına görə qeydə alınmış qurbanların təxminən 72%-ni qadın və qızlar təşkil edir. Müraciətdə deyilir ki, Transmilli İnsan Alveri şəbəkələrinin məsuliyyətə cəlb etmək, ilk növbədə qurbanların müəyyənləşdirilməsini və onların ehtiyac duyduğu müdafiə və xidmətlərə çıxışını təmin etmək üçün daha çox işlər görülməlidir. ABŞ polisi 59 yaşlı müsəlman kişini küçənin ortasında öldürən 3 gənci axtarır. Hadisə ötən çərşənbə günü qeydə alınıb. Belə ki, dini geyimdə olan şəxs işə gedərkən gənclərin hücumuna məruz qalıb. Onları yaşlı kişini döyərək öldürüblər. Daha sonra hadisə yerindən qaçıblar. Polis şübhəlilərin yerini deyənə 32.000 dollar mükafat verir.